Gümrə xanım, seçki prosesi indiki dəqiqə qədər necə gedir? Aktivliyi var mı ümumiyyətlə? Aktivlik oldu, amma indi geç kimsiniz gün ortaya qədər çox büyük aktivlik var idi. Yaxşı da 1435 seçkimiz var. Hal-hazırda onlardan 370-dən çox iştirak edib. Bir saat veya bir neçə saat bundan öncə bu seçki məntəqəsi ilə bağlı bir video material yayımlandı. Həmin video materialda biraz qarşıdurma var idi jurnalistlə, seçki məntəqəsinin əməkdaşları ilə bağlı, müşahidəçilərlə bağlı. Konkret isə Əfruz, yoxsa Əfruzə xanımla bağlı. Müəllimə ilə bağlı. Bu haqda nə deyə bilərsiniz? Yəni bunun səbəbi nə idi? Və orada kadrlarda naməlum bir qadının harasa təqribən 10-15 ədəd seçki bülletenini qutuya atması görsənir. Bu bizim Əfruz müəllimə, bizim orada dayana rəng falanımızdır. Bu jurnalist qara, yüzü saqqallı, qulağı sırğalı bir jurnalistdir. Nə özünü təqdim eləmədi, nə də vəsiqəsini göstərmədi. Və Əfruz müəllimə də onunla, yəni icazə üçün onunla bir münaqişəsi yarandı və yanında da bir xanım var idi, həmin xanım da özü götürdü oraya kağızlar idi. Yəni onun beş deyə bilməli kağız idi. Yəni həmin xanım, həmin jurnalistin özü ilə gəlmişdi. Və yaxşı, həmin kadrda o naməlum qadın qutuya seçki bülletenlərini atanda yanında bir kişi xeylağı var ki, çəkilişi görüb qarşısını almağa çalışır. Yox, o qarşısını almağa çalışmaq. Bu sadəcə bizim orada nəzarətçimizdir. Hə, nəzarətçimizdir. Hə, onda istənilən şəxs, onda belə çıxır ki, nəzarətçinin gözü qarşısında istənilən qədər bülleteni ata bilər qutuya. Yox, o qadın, bilirsin nətəri, o oğlan ki, jurnalist özünü təqdim edən anda o atdı. Jurnalist təqdim edən anda, məsələn, kadrada görsənir ki, jurnalist Əfruza müəllimədən, Əfruz müəllimədən müsahibə alır. Müsahibə vaxtı arxada Əfruza görür ki... Əfruza müəllimə ondan onun şəxsiyyətini tələb edilədi. Onu qoyaq kənara. Xanım, vəsiqəsi alınıb cırılır. Necə təqdim eləməyib biz? Bax, o vəsiqə göstərmədi. Yox, vəsiqəsi cırılır. Göstərmədi. Hesab edək ki, jurnalist vəsiqəsini təqdim etməyib və prosedur qaydalarını yerinə yetirməyib. Həmin qadında hesab edək ki, jurnalistin özü ilə gəlib. Həmin seçki bülletenlərində atdı qutuya. Bəs müşahidəçilər burada hansı funksiyaları yerinə yetirirlər ki, istənilən şəxs qutuya istənilən qədər seçki bülleteni ata bilir? Üzr istəyirəm, bir dəqiqə, mən adımı eşitdim. Biz sizdən danışacağıq, sadəcə elə sədrlə biraz müsahibəmiz davam eləyək ki, siz mani olursunuz. Yox, müşahidəçilər ayağa durdular, öz fikirlərini bildirdilər. Necə? Müşahidəçilər ayağa durdular, öz fikirlərini bildirdilər. Burada fikir bildirmək yox, həmin qadına mani olmağa lazım idi. Bəli, qadın axı o şərait yaratmadı, elə həmin anda atdı da o kağızları. O qutunu, yəni indi belə çıxır ki, biraz cəhdliyi olan bir şəxs, yəni sizin dediklərinizə belə çıxır, gəlib qutuya, istənilən qədər seçki bülleteni ata bilər və cəhd çəkədə, qaça-qaça gedə bilər. Və bu seçki düzgün hesab olunacaq. O bülletin bir vaxt kağızdır. Biz ona bülletin verməmişik axı. Necə? Biz ona bülletin verməmişik. O bizim nə tər bülletin atır ki? Ümumiyyətlə, bülletinləri mən masa üzərində görmürəm. Yəni, buradadır. Sadəcə bu qədər qalıb? Bu qədər qalıb. Yox, hələ ki budur. Hələ ki dərkən, yəni nə qədər? 290 bülletin. Stolun üstündə çıxarılan. Siz mənə sualıma cavab vermədiniz. Yəni, istənilən şəxs ora ürək istədiyi qədər kağız deyək, ax kağız deyirsiniz. Ata bilərmi yəni? Bəs necə oldu? O söhbətə tuturdu, atdı da. Kim söhbətə tuturdu? Jurnalist. Jurnalist bir nəfərlə söhbətə tutur. Jurnalist baş qatdı. Bir nəfərin başını qatır. Başı qatdı da. Tutaq ki, məsələn, mən sizdən bir dəqiqə hazırda burada... Gözlənilməz anda, indi siz təsəvvür eləyin ki, gözlənilməz anda, jurnalist danışdığı halda benim kimsə qeyb ata bilməz mi? Bəs siz dediniz axı həmin yanda dayanan kişi müşahidəçi deyə, müşahidəçi düz yanda dayanır. Axı, dayanır, nə bilsin ki, indi baxın, təsəvvür gəldi, birdən qəfildən atdı. İndi bu neynəsin ki, oradakı nəzarətçi? Yox, mən konkret sual verdim. Başa düşmürüz, sizin məqsədiniz nədir? Məlumat almaqdır. Yəni siz deyirsiniz... Deyirsiniz ki, baş qatır. Mən sizinlə, sizin mövqeyinizə razıyam. Jurnalist bir nəfər müşahidəçinin başını qatır. Burada nə qədər müşahidəçi var?
Bir nəfərin başı qatılır. Nə oldu? Biz siz necə oldunuz? Orada söhbət edirdi. Siz də qəsizlərin siz olursunuz. Sizin başınız qatılır. Orada söhbət edirdi. O qadın gəldi burdan attı orada. Həmin qadın sakin tərzdə gəldi. Bir dəqiqə, anla. Biz jurnalistik və qeyri bir başqa dinlə səhv salmayın. Hazırda biz sədrlə müsahibə alırıq, ona sual veririk və baş qatmadan söhbət gedir. Hazır siz gəlirsiniz, izləyirsiniz və sizin də başınız qatılır. Kimsə gəlir kutu nəsəsi ata bilər. Sizin də xahiş edəm öz vəzifənizdən gəlir ki, biz öz vəzifəmizdən gələ bilərik. Mən sizinlə müsahibə aldığım zaman sizdən informasiya alaram. Hazırda sizin verdiyiniz informasiyanın mənim üçün heç bir əhəmiyyəti daşımır. Bu qədər. Yəni, onda biz belə qeyd edək ki, istənilən şəxs, istənilən müşahidəçinin başını qataraq, digərləri də... Bu, aynı halda olan bir şeydir. Bu, baş qatdı və aynı... Necə olacaq bəs onu da? Nədə? O, həmin bülitənlər axırı necə olacaq? Yeşi açılınıb baxılacaq. Nə biləcəksiniz ki, həmin bülitənlərdə? Biraz yalnız da bülitenlər onda nə edir yaxşı? Axı biz ona bülitən verməmişik, biz hansı dədə deyim ki? Deyirsiniz, ax kağızlardır, deyirəm mi? Boş kağız. Boş kağız. Tamam. O bülitən o zaman biz belə edək. Əgər dediyiniz kimi boş kağızlardırsa, biz sona qədər gözləyək. Qutu açılan zaman bizim müşahidəçi olacaq və o həmin 10-15 boş kağızı bizə göstərərsiniz və biz sizin haqlı olduğunuzu bütün cəmiyyətə sübut edərik. Adına belə baxanda belə çevirdi. Belə çevirdi. Dedim, niyə çevirirsən? Sənin sənətin alın. Səni kim yollayıb? Haradan gəlir? Üzü saqqallı, qulağında sirqa. Onlar əhəmiyyət daşımır. Yox, keçəd olacaq. Üzr istəyirəm bir dəqiqə də. Bu şeylədi. O dedi ki, bəs mən keçim içəri, çəkməyə. Dedim, qoy direktora deyir. Direktora deyəndə, direktor da 15 saylı dairəyə zəng elədi, Sərdar Məlimə. Sərdar mənim deyir ki, qoy çəksin. Qoy çəksin deyəndə, məndən müsahibə qaldı. Müsahibə? Müsahibə. Müsahibə alanda mən dedim, neçə seçiciniz var, indi saat 11 radələrində olardı. Dedim hamısına ki, indiyə qədər bir 100-ə qədər olar təxminən də. Dedim, lap yox, heç ağzımdan kəlməni saxladı. Saxladı, bir də gördüm ki, bir nəfər qadın gedir belə. Heç tanımırıq o qadını, doğrudan yaşamır heç. Həm bayra çıxır. Yox, yox, elə burdan bayra çıxır. Bayra çıxanda ona dedi ki, sən niyə ora 5-6 dənə şey artıq attın? 5-6 yox, 10-15 dənə. Bircə qadrına baxmışam. Deyəndə, ay üstələ, baxmışsın. Mən də dedim ki, nəyə görə belə çəkirsən onu? Dur burda, hara gedirsən? Gedirdi, mən də tutdum onu. Tutdum ki, nəyə görə belə hərək edirsən? Sizin ixtiyarınız var ki, məsələ atıb tutmağa? Əl atmağa. Yox, yox, qadırlar. Bəs onun ixtiyarı var məni burada belə itərləyib getməyi? Bəs siz ona yaxınlaşırsınız, yəqin ki, o da özünü müdaxilə eləməlidir. Bir dəqiqə, Kimlə danışırıq, sağ xahiş edirik. Yəni, çəkmədən xahiş edirəm. Xanım, bir dəqiqə. Deyirsiniz ki, siz ondan, sizdən... O məni itəriyə bilərdi. Mən başqa şey deyəcəm. Bir dəqiqə. Mən səs-küs almağa gəlməmişim. Biz jurnalistlər işimizi görməyə gəlmişik. Mən də danışığım elədir. Siz deyirsiniz ki, sizdən bir sahibə alan zaman naməlum bir qadın buradan çıxdı və onun... Onun sənəti yox idi, mənim ixtiyarım yox idi onu bıraqmaq. Mən jurnalisti demirəm, jurnalisti oldu, hə, yaxşı, vəsiqəsini təqdim etməyib. Onu mənə yuxarı dairədən icazə verəndən sonra biz nə ixtiyarım var? Bir dəqiqə imkan verirsiniz, mən bir sual verim və xanım cavab versin. Jurnalist özünü təqdim etməyib, dediyiniz kimi saqqallı falan filan, onu qoyduq kənara. Həmin olsun, mən də bir dəqiqə bura boyunbağı ilə gələ bilərdim və ya asqısız gələ bilərdim. Yəni, bu əhəmiyyət daşımır. O xanım buradan çıxır. Onun xanımın arxasında düşmək səbəbi qadrda mənim gözünüz baxmışsınız ümumiyyətlə, internetiniz var burada. Mən baxmamışam. Həmin qadrına baxsa görərsiniz ki, sizinlə müsahibə alır, siz danışırsınız. O ilə də çəkmədə. Tamam, özümə tuturam. Hə, çək özü. Sizinlə müsahibə alır, müsahibə zamanı arxada naməlum bir qadın. O, mən taxsırım bu. Mən tamamlayayım. Qadın qutuya yaxınlaşır, bu onun diqqətini çəkir. Kamerayı sizdən çevirib. Mənə niyə heç dinləmədi məni? İki kəlmə heç bir dənə seçicinin cəmini dedim ona. Jurnalist üçün önəmli qadr və önəmsiz qadr var. Yəni, sizinlə müsahibə alan zaman arxada kimsə cinayət törədirsə, o sizdən müsahibə almalıdır, cinayətə çəkməlidir. Bir dəqiqə, özür istəyirəm. Hal-hazırda bizim seçicimiz 1435-dir. Hal-hazırda yaxşı fəal işləyirlər, indiyə qədər 100-ə qədər gəliblər, səs verirlər. Seçicimiz var.
Çox sağ olun xanım. Deməsin. Başlıq xanım, sizdən bir söz soruşa bilərəm mən. Ora niyə təxminən 10-15 dənə bülteni birdən atdı? Kimsədir 15 dənə atdı? Hə? Olar mı xanım? Bir dənə məndən söz soruşun. Cavab edə bilərsiniz xanım. Nə istəyirsən, ay bala? Nə istəyirsən ondan? Bura gəl. Mən söz soruşuram, siz əlinizi çəkin mümkünsə. Bura gəl, görüm, bura gəl. Kim atdı 10-15 dənə gəl? Mən çəkmişəm də, 10-15 dənə atdı. Yox, 10-15 dənə keç içəri. Əlinizi çəkin. Yox, içəri keç, yox, heç nə demirəm, içəri keç. Əlinizi çəkin. Çəkmirəm əlimi, sən yalandan şər atırsan. Sən yala elə bax deyirəm də, çəkmirəm əlimi. Mənim əlimdə faktım var əlimdə. Sən nə faktın var ki? Sən bura nə iş verənlik gəlmisən sən bura? İş verənlik deyil əlimdə. Yox, nə eləməyə gəlmisən? Əlinizi çəkin. Gəl Elşadı çağır bura. Elşadı çağır bura. A mən jurnalistəm. Ay, sən nə jurnalistsən? Elə jurnalistsən. Kim saldı ki? Elşadı çəkin deyirəm. Nə eləcək? Məndən hücum eləyəcəksən sən. Hücum eləyəcəksən məndən. Hə? Sən burax. Əlinizi gör. Məndən hücum eləyəcəksən sən. Bir dəqiqə, heç nə. Keç içəri. Elşadı çəkin. Keç içəri. Zahir Elşadı bura. Nə istəyirsən məndən? Nə istəyirsən? Burax. Gəlib dil tökürsən indi. Bir dəqiqə dil tökürsən. Kim atıbdı? Nə yalandan deyirsən? Kim deyir onu? Siz nə edirsiniz? Nə edirsən? Mən əsəbləşdirirsən sən. Əlini tutsun, mən sən. Mən təfiliş eləmişəm, mən jurnalistəm. Mən yalandan deyirsən, mən lazım deyil. Sən atmıram mən sizə. Mən təfsirəm var, göstərəm. Kimə, kimə, kimə? Mən kimə? Bir də göstərəm. Kimə, mən göstərəm sən də sizə. Biz hap, mən yəsəm, mən göstərəm. Siz yeki oğlansız, jurnalistsiniz. Siz qanata şər atırsınız ki, 15 dənəni birdən atdınız ona. Bu məndə də var. O fiktiv nə ola bilər? O fiktiv nə deyil atılıb. Siz bununla gəlməməz. Necə yoxlatılmaz? Polis çağırın dirə. Mən 100 səsən geliyim bu dəqiqə. Gəlir, sən gələ. Verin bunu. Benim vəsiqəmi çığırma, ver bura. Ay, ay. Bunlar 2 nömrəli kiçik qutudan çıxdı da. Bəli, ikincidən Az dertli verin, ağlamam. Az dertli verin. Bu ne yapacağım? Çok değerli. Bu ne yapacağım? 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 Bu ne yapacağ